Bugün tarix 20 yanvarı göstərir. O tarix ki, illər keçsə də unudulmur, yaddan çıxmır. Bu tarix bizə azadlıq, istiqlal, müstəqillik yolunda ilk şəhidləri qazandırdı. Baku TV-nin saat 12 olan xüsusi buraxılışı ilə qarşınızdayıq və elə buraxılışımızı şəhidlərimizin ruhunu bir dəqiqəli sükutla anmaqla başlayırıq. Və davam edək. Prezident İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyeva 20 yanvar faciəsi ilə bağlı paylaşım edib. Dövlət başçısının paylaşımında milli iradəmizin zəfər çaldığı gün qeyd olunub. 1-ci vitse-prezidenti Mehriban Əliyeva isə Instagram səhifəsində qeyd edib ki, xalqımızın azadlığı uğrunda həlak olmuş həmvətənlərimizin 20 yanvar faciəsinin günahsız qurbanlarının əziz xatirəsini ehtiramla yad edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yabanında ölkəmizin azadlığı uğrunda həlak olanların xatirəsini yad etdilər. 1990-cı il yanvarın 20-sində ölkəmizə qarşı ərazi iddiaları irəli sürən Ermənistanın təcavüzkarlığından və keçmiş SSR rəhbərliyinin onlara havadarlığından hiddətlənən, Bakının küçə və meydanlarına çıxaraq buna qəti etirazını bildirən xalq kütlələrinə qarşı Sovet ordusunun döyüş hissələrinin yeridilməsi Azərbaycanda misli görünməyən faciəyə gətirib çıxartdı. Ölkəsinin ərazi bütövlüyü uğrunda mübarizəyə qalxan dinc əhaliyə divan tutulması, kütləvi terror nəticəsində yüzlərlə günahsız insanın qətlə yetirilməsi və yaralanması, totalitar Sovet rejiminin süqutu ərəfəsində onun cinayətkar mahiyyətini bütün dünyaya bir daha nümayiş etdirdi. Sovet imperiyasının hərb maşınının həmin gün Azərbaycan xalqına qarşı həyata keçirdiyi vəhşi terror aktı insanlığa qarşı törədilən ən ağır cinayətlərdən biri kimi bəşər tarixinə yazıldı. Böyük itkilər, günahsız insanların qətli ilə nəticələnən 20 yanvar faciəsi, cinayətkar imperiya rəhbərliyinin ölkəmizə qarşı xəyanətkar siyasətinə dözməyən, öz azadlığına, müstəqilliyinə can atan Azərbaycan xalqının həm də mübarizliyini, əyilməzliyini və məğrurluğunu nümayiş etdirdi. 20 yanvar Azərbaycan xalqının tarixində təkcə faciə günü yox, həm də şərəf tarixidir. Xalq həmin gün üstünə şığıyan, dəhşətli kabusa qarşı sinəsini sipər etməyi, özünün mənliyini və mətinliyini nümayiş etdirməyi bacardı. Məhz həmin hadisələr bilavasitə nümayiş etdirdi ki, Azərbaycan xalqı pozulan hüquqlarının, suverenliyinin bərpa olunması uğrunda savaşmaq əzminə sahibdir. Təəssüf ki, həm SSR, həm də o vaxtki Azərbaycan rəhbərliyi bu qanlı cinayətin bilavasitə təşkilatçıları və iştirakçıları olduqlarından nəinki onun açılması və cinayətkarların məsuliyyəti cəlb olunmasından ötürü tədbirlər görmədi. Əksinə, bu cinayəti ört bastır etmək üçün əllərindən gələn etdilər. 20 yanvar faciəsindən bir gün sonra xalqımızın ümummilli lideri Heydər Əliyevin Azərbaycanın Moskvadakı nümayəndəliyinə gedərək xalqımızın kədərini bölüşməsi və qırmızı rejimin Azərbaycanda həyata keçirdiyi qanlı aksiyanı ifşa etməsi o dövrdə xalqımıza bir dayaq, bir təsəlli oldu. Xalq o ağır günlərdə köməksiz olmadığını hiss etdi. Heydər Əliyev öz bəyanatı ilə əslində Azərbaycanda gedən proseslərə qiymət verdi.
o SSRİ rəhbərliyinin Azərbaycana münasibətdə qətiyyən xoş niyyətli davranmadığını diqqətə çatdırdı. Hakimiyyəti həm də onda qınadı ki, Azərbaycana siyasi savadı olmayan, kölə xislətli insanın rəhbər təyin olunması xalqla hakimiyyət arasında dərin uçurumun yaranmasına səbəb olub. Bu uçurumun yaradılması da ilk növbədə mərkəzi hakimiyyətin maraqlarına xidmət edirdi və bununla belə gələcəkdə yaranacaq bütün problemlərin, konkret desək 20 yanvar faciəsinin baş verməsinə səbəb olmuşdu. Bir müddət sonra ümumilli lider Heydər Əliyevin təşəbbüsü və rəhbərliyi ilə Naxçıvan Muxtar Respublikasının Ali Soveti 1990-cı il noyabrın 21-də bu hadisəyə ilk dəfə siyasi hüquqi qiymət verdi. Sovet hakimiyyətinin süqutundan və Azərbaycanın dövlət müstəqilliyinin bərpa edilməsindən sonra bir müddət başları hakimiyyət uğrunda mübarizəyə qarışan Azərbaycan rəhbərləri, xalqımıza qarşı törədilən bu ağır cinayətin səbəblərinin araşdırılması və cinayətkarların müəyyən edilməsi istiqamətində məqsəd yönlü iş aparmadılar. Yalnız ümummilli lider Heydər Əliyevin ölkəyə rəhbərliyə qayıdışından sonra 1994-cü ildə 20 yanvar hadisələri dövlət səviyyəsində siyasi, hüquqi qiymətini aldı. Beləliklə, 20 yanvar Azərbaycan xalqının tarixinə fədakarlıq və qəhrəmanlıq zirvəsi kimi daxil oldu. Xalqımız 20-ci yüzyılın sonunda əvəz edilməz qurbanlar verdi. Amma əsrlərlə iftihar ediləcək, qürur duyulacaq müstəsna iradə və cəsurluq, milli ruhun sarsılmazlığı ilə müşayiət olunan bir tarix qazandı. İllər keçdi, 20 yanvarın qanlı gecəsində müstəqilliyə yol açanların davamçıları 30 il işğal altında qalan torpaqlarımızı azad etməklə yeni reallıq yaratdı. Dəmir yumruq qalib gəldi. Qalib ölkənin vətəndaşı olmaq inanılmaz hissdir və 44 günlük müharibədə misilsiz igidlik nümunələri göstərən müzəffər ordumuz Ali Başkomandanın rəhbərliyi altında bütün xalqımıza bu hissi yaşatdı. İndi qalib insan obrazımız yaranıb və bu tarixi biz bir xalq olaraq yazmışıq. Bu, özünə inamın, öz gözündə yüksəlməyin təntənəsidir. Bakı News'un qonağı var. Həmin gecəni bir neçə dəqiqəlik həmin gecəyə qayıtmaq üçün o gün, o gecə baş verən hadisələri yenidən anmaq, xatırlamaq və unutdurmamaq üçün bizim qonağımız var. Studiyamızın qonağı, Bakı News'un qonağı, millət vəkili Jalə Əliyevadır. Hər vaxtınız xeyir olsun, Jalə xanım. Hoş gördük. Jalə xanım, o gecə nə baş verdi? Yanvar ayının 19-dan 20-sinə keçən gecə əslində bəlkə də hər birimiz şahidik. O gecənin şahidiyik. O gecə nələr baş verirdi?
Bəli, həmin gecə hər birimiz, ən azından bizim nəslimiz, daha gənc nəsilləri nəzərdə tutmuruq, amma bizim nəsil və bizdən əvvəlki nəsillər hər biri o hadisələrin, o qanlı hadisələrin canlı şahidləriyik. Ayın 19-undan 20-sinə keçən gecə və daha əvvəlki günlərdə Azərbaycan insanı, Azərbaycan vətəndaşı öz hüquqları uğrunda, öz torpaq bütünlüyü uğrunda, azadlığı uğrunda bir mübarizəyə qalxışmışdı. Və əlbəttə ki, bunun bir əvvəliyyatı var idi. 1988-ci ildən etibarən mənfur erməni və onların havadarları hər bir zaman Azərbaycana qarşı həyata keçirmək istədikləri öz xəstə təxəyyüllərinə nail olmaq üçün bir hərəkat başlatmışdılar. Azərbaycan əleyhinə, Azərbaycan torpaqları əleyhinə, Azərbaycan insanı əleyhinə, Ermənistanda yaşayan Azərbaycan vətəndaşlarının diri-diri qətl edilməsi, topxana meşələrimizin yandırılması, yerlə bir edilməsi, əlbəttə ki, Bakıda, Azərbaycanda yaşayan insanları narahat etməyə bilməzdi. Və bu düşüncə ilə, bu fikirlərlə, öz torpaqlarına sahib çıxmaq arzusu ilə insanlarımız meydanlara axışmışdı, meydanlara, küçələrə çıxmışdı. Və daha sonra təbii ki, bu hərəkatın adı meydan hərəkatı adını aldı. Və bu istək, bu arzu, bu mübarizə getdikcə alovlanırdı. Və bu elə bir dövr idi ki, artıq SSRİ də çökməyə başlayırdı. SSRİ adlı, belə deyim ki, bir böyük imperiya, sosializm, kommunizm rejimi artıq çökməyə başlayırdı. Və Azərbaycan xalqı eyni zamanda öz müqəddəratını həll etmək üçün, öz haqqı uğrunda mübarizə üçün meydanlara axışırdı. Və həmin gecə əlbəttə siz sual verirsiniz, 19-dan 20-sinə keçən gecə nə baş verdi? Həmin gecə Sovet ordusu, qanlı 11-ci Qızıl Ordu, təəssüf olsun ki, öz vətəndaşlarına, o zamanki Sovet vətəndaşı olan Azərbaycan vətəndaşlarına qarşı qanlı bir hücum həyata keçirtdilər. Bu elə bir hücum idi ki, bu elə bir hadisə idi ki, bugün də insanlığın üz qarası olaraq dəyərləndirilməlidir, qiymətləndirilməlidir. Həmin hadisələr 19-nu 20-sinə bağlayan gecə həm Azərbaycanın tarixinə, həm də dünyanın tarixinə qanlı yanvar, qanlı 20 yanvar olaraq daxil oldu. Lakin hesabladıqları kimi olmadı. Nə imperiyanın, nə erməni havadarlarının hesabladığı kimi olmadı. Qarşılarında əzimkar, mübarizəyə hazır olan, torpağı uğrunda canından keçməyə hazır olan, müstəqillik arzusunda olan böyük bir xalq ordusu gördülər. Və həmin gecə həyata keçirilən vandalizm, bunun adı elə belədir, başqa bir ad vermək olmaz. Bir ordunun yalın əlli, yalın insanlara qarşı, əli yalın insanlara qarşı, silahsız insanlara qarşı həyata keçirdiyi deməli, bu vandalizm əməlləri nəticəsində çox sayda insanımızı həmin gecə biz itirdik. Mindən çox insanımız yaralandı və bu ölənlərin içərisində, həyatını itirənlərin içərisində çox təəssüflər olsun ki, hətta uşaqlar da var idi. Hələ məktəbli yaşında olan uşaqlarımız, təsadüfən gülləyə tuş gələn insanlarımız da var idi. Evindən işinə gedən, işindən evinə gedən insanlarımız var idi. Və əlbəttə ki, bu hadisələr bütün dünya tərəfindən qınanmalı olan hadisələr idi. Və biz bunun üçün bizim haqq səsimizi Azərbaycanda, Bakıda həmin gecə baş verənləri bütün dünyaya elə ertəsi gün hadisədən bir neçə saat keçdikdən sonra dünyaya çatdıran, sonradan xalqının çox haqlı olaraq ulu öndər, ümumili lider adını verdiyi Heydər Əliyevə elə bu missiyasına görə də
çox borçluyuq və ruhu qarşısında minnətdarıq. Hər birimiz bilirik ki, 21-i səhər tezdən o zamanki Azərbaycanın deməli Moskvadakı nümayəndəliyinə öz ailə üzvləri ilə, doğmaları ilə, bugün ölkə prezidenti olan cənab İlham Əliyevlə, qızı Sevil xanımla, digər ailə üzvləri ilə birlikdə gələrək öz canı bahasına, bir mənalı olaraq bunu demək lazımdır, öz təhlükəsizliyi bahasına bütün dünyaya həmin gecə 19-da 20-sində keçən gecə Azərbaycanda baş verən həqiqətləri bir mənalı olaraq hayqırdı. Bir vətəndaş qeyrəti ilə, bir atalıq missiyasını üzərinə götürərək bütün dünyaya Azərbaycanda baş verən qanlı hadisələr haqqında məlumat verdi. Və əlbəttə ki, həmin gündən sonra bütün dünya Azərbaycanda baş verənlərdən xəbərdar oldu və 1993-cü ildə Ulu Öndərin hakimiyyətə ikinci dəfə gəlişindən sonra həmin hadisələr öz siyasi hüquqi qiymətini aldı və bugün artıq sadəcə Azərbaycan xalqı deyil, Azərbaycanın hüdudları içərisində yaşayan insanımız deyil, hüdudlarından kənarda yaşayan milyonlarla Azərbaycan insanı da bugünü bir kədər günü, amma eyni zamanda bir şərəf günü olaraq qeyd edir. Mən təşəkkür edirəm ətraflı məlumat üçün Jalə xanım. Çox sağ olun studiyamıza gəldiniz və ətraflı məlumat verdiniz. Mən sizə təşəkkür edirəm. Şəhidlərimizin ruhu şad olsun.